təqdim edin zəhmət olmasa. Məsrur Səfər Ağagül. Səfər müəllim, siz bizə müraciət eləmişsiniz. Şikayətiniz nədən bağlıdır? Yəni, harada yaşayırsınız, nədir probleminiz? Bərdə rayonunda yaşayıram. Bizim şirkətimiz müsahibkarı. Yanacaq doldurma məntəqəsidir. 20-dən artıq bu şirkətdə işçi çalışır. Hörmətli prezidentimizin də bugünə qədər sahibkarlara köməklik göstərin deyilir. Biz onunla da əldə əsas tutaraq. Bizim yəni şirkət işıq məsələsindən əziyyət çəkir. Deməli, yaxınlıqda 800 metr bir məsafədə transformator var. Onun gücü, məsəl üçün, 600 kilovatdırsa, onun üstünə böyük abunəçilər yerləşdirilir. Ona görə də işığın gərginliyin az olmasıdır. Mən də Azərişığa müraciət elədim. Bu texniki şərti mənə verdilər Bakı şəhərindən. Onlara da gətirib verəndən sonra, indi budur bir il müddətində, mən məcburan transformator qoydurum ki, gərginlik düzgün təzimləsin. Bu elə belə bir nətər deyərlər, ziyansız bir şeydir. İndi gəlin məqama çatıb, eləmədilər bir il müddətində. Axırda Mehriban xanıma məktub yazıldı. Mehriban xanım da Azərişıqda Ziyəddin müəllim var, ona göndərilmişdir. Oradan da bura Mingəçevir də göndərilmiş. Mingəçevirdən də bu işə baxılmır. Ha, kimə deyirəm baxılmır? Yekində Üzeyir müəllim var, onunla görüşdüm, söhbət elədim. O məndən yəni, bu işlərin görülməməkdə şərtini pulla əlaqələndirdi. Naliska 6500 manat bütün avadanlıqları bir sahibkar olaraq özüm alıram. Hamısını bərpa edirəm bura. Bunlar təzdən məndən deyir ki, 6500 manat siz bura pul, naliska pul verməlisiniz. Yəni, səbəb nədir o 6500 manat? Səbəb odur ki, onlar göstərir ki, Azərişığa 10 dənə stolba, beton napor, 1500 metr məftir, burada da kağızda göstərirlər. Ancaq o stolba ilə məftir bura lazım deyil, o qədər avadanlığa ehtiyac deyil bura. Amma bunları götürüb yazırlar, mən bunlara sual verirəm. Müqaviləmizi bağlayaq, sahibkaram, gəlin işinizi bərpa edin, mən pulu hara lazımdır, devlətə, bank üsulu ilə şotunuza pulunuzu keçirdim. Bunlar deyir, yox. 10 dənə storba dedi, dedim, burada 100 manat demirlərsə, alım verim, razılaşmadılar. 1500 metrə razılaşmadılar. Bunlar bunu güya gətirib, stanov gələrdilər bura, bir dənəsi storbanın dediklərinə görə 500 manada başa gəlir. 10 dənə storbanın 5000 manat idi. 1500 metr mətrin bir manatında 1000, bu 6500 manat pulu məni bu yoldan alırlar. Yəni ona görə də bizim problemimiz bunun üstündədir. İndi qoymurlar ki, mən öz transformatorumu alam, xərcimi çəkən bir sahibkar kimi, avadanlıqlarımı yerləşdirən bir dənə şəbəkəyə qoşulmağa qoymurlar. Yəni hamısının bütün xərcini siz... Bəli, bəli, mən firmayam, mən... Yəni biz xeyriyyətçi ailəyik, bunlara da müraciət nazirlərindən də bağa zəng olunub. Deyirəm, deyirlər araşdıracaq, ancaq bir məsələ yoxdur. Nə vaxtdan müraciət eləmişsiniz? Bir ildir mən bu işin dalındayım, əmələyim. Burada nə böyük bir problem, açıq satışdadır da bu. Transformator ilə bir böyük bir şey deyil ki, bu işıqdır. Bu işıq satır, mən də benzin satıram. Burada bizi dəyişən nə var ki, mən sahibkaram. Məni işıq, mənim də avadanlıqlarım hamı bilir, devlət də bilir ki, yanacaq doldurma məntəqəsində satıdığı aparatların belə deyək, qiyməti çox pahalıdır. Dünənlərim vurub, başqa bir avadanlığımızı yandırıb, ayda 3-4 dənə motor alıram, yandırır. Buna mabir belə ziyanlıq deyər. Mən də onunla görə də bu məcburam, bu transformatoru bura qoyduram. Buna da şərait yaratmırlar, imkan vermirlər, nədir nədir, nə məcbur olub bunlara. Bu satır, mən də alıram. Yaxşı, bunun başında nə durur? Elə mən dediyim rəqəm durur deyər. Ona görə də bunlar bunu imkan vermirlər. Xahiş edirəm. Yəni, mən prezidentimizin danışdığı, verdiyi qərar əsasında sahibkarlara görə, mənim ayda keçirdiyim devlətə vergini qabağına niyə tarmaz edirlər? Nə qədər vergi keçirirsiniz? Hər ay müddətində, yəni devlət də bilir, vergi də bilir, 6-7 min manat mən vergi verirəm. Bəs bu işıq devlətə, pulu nə qədər keçirir? İşıq pulu hər ay 900 manat elə olur, 1000 manat elə olur, 1200 manat, 1300 manata qədər işıq pulu keçirdirəm. Ama yani kış yay mövsümler var. Yani bu ona göre de uzak mesafeden ışık geldiğine göre kardeşim ben kömehli yediyorum, nefis yediyorum ki burada. Ki burada benim şeraitim. Generatör alıp koymuşam, 20 bin manat kıymetinde koymuşam, ora vurup yandırır. Haberli sistemdi.
İşığın kilovatı aşağı düşür, 150 volt işıq olar. Bu güclənir, həmən transformator bütün abunəçiləri təmin edə bilmir. Konkret olaraq sizə, yəni bununla bağlı kimlərin qəbulunda olmuşsunuz? Yəni regional... Mən regionalda olmamışam. Bakı şəhərinə gedib bircə dəfə bu kağızı alıb oradan Azərişıqdan gətirmişəm. Bunu da gətirmişəm. Buradan bunlara göstərəndə baxıblar, deyiblər ki, 10 dənə stolba 1500 metr məftil almalısan, Azərişıq Mingə çevir regiona verməlisən. Mən stolbanı aldım, yəni deyirlər onlara köməkli məqsədi ilə alırsınız. Yəni köməkli kimi almalı. Bəli, ki Azərişıqa köməkli elə. Azərişıq acından ölür bilmirəm. Mən adicə bir dənə balaca firma ilə şirkətdən 20 baş ailə saxlayıram. Nə qədər işçiniz var? Çox. Mənim yardasa 20 nəfər. 20 nəfər. Bəli, bəli. Burada mənim vökam da var, çayxanam da var. Yəni yanacaq doldurma mərkəzi, o tanınmış firma var. Bax, orada da bir dükanda nə qədər adam çalışır. Bunlar da götürür, zəng edir, mağa deyir ki, siz evinizə işıq istəyirsiniz. Gör, bunlar nə qədərəcədə savadsız hərəkət edirlər. Yəni, pulunuzu verib siz bugün öz... Bəli, bəli, mənim işimə minnətim yoxdur, mən firmayam, şirkətəm, mən qardaş, pulumu keçirdim, işimi tələb edirəm. Bu, açıq satışda olan bir şeydir, doludur dükanlar, doludur transformator, açıq satışdadır. Bunun hamısını belə deyir, özüm alıb, özüm bərpa edirəm. Ancaq söhbət gəlib, bir dənə ilişkə qalıb, o 10 dənə stolbanı, 1500 metr məftili bir dənəsini 500 manata çörür və güya bu gətdi bura bərpa elədi. Onu da sizdən nəqd istəyir yoxsa... Nağd ələ pul istəyir. Yəni məftili alıb verməyiniz? Bəli, məftil alıb verirəm, köməklik demir, bu deyir 2000 manat. Üzeyir müəllimə dedim, burada Ziya müəllim var, onun otağında oturduq, söhbət elədik. Bax, görürsünüz işinə gündər, bax, özümüz də şahidisiniz. Babiyyə sistemin hamısını vurub yandırır. Bək, belə şey olar. Ziya müəllimlə oturmuşum, Ziya müəllim olub, Üzeyir müəllim olub. Oturub söhbət eləmişim. 2000 manat dedim, verin bu avadanlıqlarınızın üstündən xərc çəkin, də qardaş? Gedin stolbanınızı da alın, dedi, yox. Gərək 500 manatdan bir aformut olun. Mən bunu özüm transformator alacağım, hər bir avadanlıq alacağım, təzədən bir 6500 manatdan bunlara pul verəcəm. Bu nə dərəcədə düzgündür? Mən konkret olaraq bu, yəni, bugün sahibkarsınız, rayonda fəaliyyət göstərirsiniz, nə qədər işçiləriniz var, sizə şərait yaradılmalıdır. Yəni, bu, cənab prezident də hər zaman bunu deyir. Buradan, yəni, efir vasitəsilə kimlərə müraciət eləmək istəyirsiniz? Ancaq bir dənə bir şey məhdəl qalmışam ki, mən Mehriban xanıma yazılan məktub yazıb cavab göndərib Ziyəddin müəllimə. Buyurun da, bu məktubdur. Bunu yerinə yetirmirlər. Sahibkarı eşidirəm hər vaxt mətbuatda. Mən bir dənə adamı tanıyıram ki, o da hörmətli prezidentimiz İlham qardaşımızdır. Bunu niyə əmələm? Biz transformator nə mənə şeydir ki, açıq satışda olan ki, bunu prezidentə hər vaxt müraciət edirəm. Bunların bir ayrı dərdi səhəri yoxdur. Biz işimizi bıraxaq, hər vaxt prezidentə yazaq, Mehriban xanıma yazaq. Bu, bizə yaraşmır axı. Bunlar bu hərəkət edirlər, bu Azərişıqın işçiləri. Bunların nazirliklərinə Fərhad müəllimlə söhbət olunub. Bax, bunu hara bu dərəcədə insanı bu dərəcə niyə gəlir? Deməli, burdan alınmayan dərdi nədir ki, biz bir efirə çıxırıb ki, prezidentə müraciət edirik. Deməli, bunlar özü bu şəraiti yaradırlar. Bir ildir, bir ildir canımızı, boğazımızı məcburam. Avadanlıqlar dözmür, vurub yandırır. Xahiş edirəm, hörmətli qardaşımız, prezidentimiz İlham Əliyevdən. Onun yoldaşının məktubu, ailəsinin belə deyək, məktubu birinci xanıma, dedimi cavablandırmıyor. Mən ondan şəhid ailəsi olanlarla, mən heç kimdən pul istəmirəm, demirəm, ma pul ver köməkli elə. Yəni, bunun hamısını xahiş edəm köməkli eləsinlər, bir dənə tapşırıq versin də bu. Nəyə görə axı transformator işindən sonra prezidentə müraciət eləməliyik biz bunu? Deməli, bunların hamısının saymamazlıqlarından rəli gəl. Şəhid anası deyə bu. Şəhid ailəsidir bu, sizdən pul istəmir ya, dilənçilik eləmir ya, nəyə görə bu olmalıdır? Bu da iki dənə nəvəm əsgərlikdədir, Atatürk uşaqlar. Bunu niyə bu hörmət? Bu Azərbaycan tanıyır, hörmətli prezidentimizin mənim anama hörməti var. Bu Azərişıq deyə belə tanıya-tanıya, hamısı da biri Bərdəlidir, biri Göyçaylıdır, hamısı da bu arvadı tanıyır. Və bunların qanacağı mərfədarda qalıbdır ki, gəlib bundan o dərəcədə sıxırlar, bu vəziyyətə salırlar. Səbəbi nədir bunun? Ümid eləyək ki, sizin... İki nəvəm qısa dərs gəlib gəlib. Bir deyilə.
Deməli, bu şirkətin sahibi sizsiz. Bəli, bəli, anamdır. Hə. Hə, mənəm. O mənim köməkçimdir, balamdır. Bək. Ondan başqa mənim kimim var, o kömək eləyir. Mən də xəstəkəyəm. Xahiş eləyirəm. Sizi bütün Azərbaycan tanıyır. Azərbaycan tanıyır. İndi özünüz haqqınızda biraz məlumat verin. Siz kim olmuşsunuz? Yəni bugün sizi niyə eşitməsin? Mən Azərbaycanın qəhrəman anası olmuşam. Düşmanın üçün 55 yaşında getmişəm. Xeyrəkçilik eləmişəm. Evimi satıb əskərlərə yedizdirmişəm. Bu saat 2 nəvəm postlandı, əskərlikdədir. Yetimdirlər, heç kimləri yoxdur. 55 dənə nəvəm nəticəm var. Hamısı üstümə gəlir ki, mən acından ölürük. Mən onlara kömək eləyirəm. Azda bir 10-15 dənə o zibirxanalar bizim millət teatrı zibirin içində. Mən onlara kömək eləyirəm. 20 dənə mənim işim var, pul verirəm onlara. Hamısına kömək eləyirəm. Xahiş eləyirəm, xahiş eləyirəm dönə-dönə. Şəhidin adını çəkmirəm. Zaman ölübdü, toysuz ölübdü. May kömək eləsinlər. May kömək eləsinlər. Kimdən, mənim... Kimə müraciət eləməksiniz siz burada? Yəni, ölkə başçısına kimə müraciət eləməksiniz? Elə eşidəcəklər. Onlar mən hər şeydən ötürü Mezəmə xanım qarışmalıdır bu işə. Hər şeydən ötürü prezesimiz qarışmalıdır. Mən bunları iş başına qorxayım. Şəhidin anasının adı gələn, onu mən doğum yetişmişəm. Vətən üçün vermişəm. Böyük gün mən niyə bu günəm qoyurlar? Niyə böyük məni saxlamırlar? Heç oğlum da yoxdur, mən kömək eləsinlər bana. Xahiş eləyirəm. O nəvələrim dirək olmasın. 55 dənə nəvəm nəticəm var. Xahiş eləyirəm sizdən, dönə-dönə xahiş eləyirəm. Mənim çox sağ olun, ümid eləyək ki, sizin probleminizi tez bir zamanda Azərbaycan, elə də ölkə rəhbərliyi səviyyəsində çatdıracaq. Bəli, bir il müddətində məcburiyyət qarşısında bu efirə çıxdığınız. Bunun haqqında nə deyim? Bir ildir bu iş, bax sənə görürsünüz işığın vəziyyətini. Yanır sönür, yanır sönür. İşığın 150 volta qədər yendirmişik generator sistemini ki, 150 voltla işığla heç cürə bura təmin olunmur. Mən də o... Problemləri öz pulumla aradan qaldırıram da. Buna niyə imkan şərait yaratmırlar? Buna deyirəm, gətir havayı ora transformator qoy. Yox. Öz pulumuzla, şirkətin pulu ilə edirəm də bunu. Niyə buna şərait yaratmırlar? Nəyə görə? Deməli, bu məlum məsələdir ki, bir il müddətində bu işin dalınca düşmüşəm emə. Məcbur edirlər ki, biz çıxaq yuxarı təbəqələrə, belə deyək də, məsləhət dilək istəyək. Hə, qardaş, pulumu verin, mal alın. Nəyə görə bu belə olmalıdır axı? Səbəbi nədir? İşıqdır, satırsan, mən də alıram. Bir manatda sağ borcum olmur. Nəyə görə sən məni incitməlisən? Bunun adam açıqlamır, aybına gəlir, utanır, kişiyib. Bəs yaxşı, siz bu dərəcədə cəmatı zəll eləmək, sahibkarı zəll eləmək, mən devlətə verir, devlətə mən mənfəət verirəm. Sən məni incidirsən. Səbəbi nədir bunun? Deməli, məlum məsələ görükür ki, burada ancaq 6500 manatın üstündədir. Bugün 6500 manatı mən o üzeyirə verim, mənim görə kimi 2 saada gətirib orada həll eləyirlər, yoxsa yox. Qardaş, öz avadanlığımı xərç çəkirəm də, mən nəyə görə kimisə cibinə qıraqdan qırağa, o bizdən ağıllı oğlandı, 6500 mapur qoyub, o gedəcək altına bir cip alacaq, səfər də burada əziyyət çəkəcək, zulüm çəkəcək, banka kredit ödəyəcək. Üzərində bundan xəbər olmasın ki, səfər də zulümlər düşəcək. Nəyə görə? Səbəbi budur. Mən tutarım 6500 manatı verir, mən onu arada göstərim ki, mən səhər açot verəndə deyim ki, 6500 manat Üzeyir müəllimə pul verdi. Və mənim də işim var, mənim də gücüm var. Yəni, qıraqdan qırağa pul alırlar, bir afyor kimi çıxıb gedirlər. Yəni, bu nə dərəcədə düzgündür? Xahiş edirəm bu barədə. Yəni, elə ümumiyyətcə nazər işıq, bu cəmaatı incitməsinlər. Xalq özü pulunu verir, işin görür. Nəyə görə incidirsiniz? Biz klient axtarırıq ki, yanacaq sataq, görə günlərin biraz hörməti artıq yanacaq sataq. Bunlar isə götürür, işığı elə ediblər ki, deyir, 6000 manat sən şəbəkəyə qoşur. Ha, bu mən sənin xeyrin üçün edirəm ki, burada problem yaranmasın rayonda. Gərginliyi də nagruzkaya salmasın, bir dənə transformatorun gücü 100 kilovatdırsa, buna
artıq kilovat yükləmək mümkündür. Şunurlar da nazilir, qızır istilik enerjisinə çönür. Ona görə də avadanlıq almaq mümkün, işıq almaq mümkündür. Şükür Allah, işığa nə gəlir, işıq var. Şəraiti, pis şərait yaradan bunlar özləridir. Transformator gəlsin, qoysun yaxında, abunəçilərinə bölsün, versin. Verə bilmir, mən də alıram, mən də qoymurlar. Deyir, 6500 vatlik qoyub. İcazə verim sən. Bu kağıdın da manaya veriblər. Başım çıxmır, mən nəyə görə bunlar verilir? Daca, məlumdur ki, bu 6500 vatın üstündədir söhbət. Bunlar olsa da etibar azam edəsən. Ancaq belə işləri, valla adam xəcalət çəkir. Baxıram, hər işi prezidentə deyək, hər işi Mehriban xanıma deyək. Yaxşı, bunlar nəyə baxırlar, bunları qoyurlar vəzifə başına ki, get xalqın ehtiyacını ödə. Sahibkarın ehtiyacını ödə, bunlar da ancaq özləri üçün, valla belə nə bilmir, çox yabirçi bir vəziyyətdir. Ancaq öz mənfəətlərini güldürlər. Heç xalqı bunlar, mənim ayda 6-7 min maddə devlətə vergi verməyimin nə ziyanı var? Nə ziyanı var, mən başa düşə bilmirəm. Niyə onun qabanı şılambamı atırlar? Mən işləyə bilmirəm, mənim buradan qazandığım avadanlıqlarımın hər ay filan qədər avadanlığım yanır. Nəyə görə bu olmalıdır? Mən niyə bir belə əziyyət çəkməliyim? Nəyə görə proraskod eləməliyəm mən burada? Mən işçi sağlayayım, yoxsa avadanlığa xərc çəkim. Prezidentimiz deyir ki, sahibkarlığın inkişafı. Bax, bu işıq idarəsi niyə qoymur inkişaf edəyək? Niyə qoymur rəli gedək? Bizim əlimizdəkini belədən belə vururlar, belədən belə vururlar. Mən bununla hara gedib çıxa bilərəm? Hara gedib çıxa bilərəm? Səbəbi bu şeylərdir. Ayrı bir şey deyil, ay bacım. Bu məsələ burasında ancaq bəzi-bəzi insanların, o necə deyim, afyoruzluğundan əmələ gələn işlərdir bunlar ki, cəmadın başına bu coğraf salıb oynadırlar. Vərdər əndə gedib 500 dənə abinəsini danışdırsam, bunlardan qan ağlayacaqlar. Yuxarıdakı deyir evində işıq təbii, yuxu sən nədən Azər işığın nümayəndəsən, sən Bərdə rayonundan xəbərin yoxdur. Sənin bir məlumat verənin yoxdur mu ki, nə vəziyyətdədir rayon? 100 amperli şot çik, qoğanda nə qədər pul alırsa? Bir dənə 100 amperli şot çik, get Liboy sahibkarları 5000 ma pul istəyir. Bu yalan da öyle, bu kiməsə şər atmırıq, naqal qatmırıq ıraq olsun. Bu faktdır. Məsləhətdir, 5 dənə oğlandan alıb, deyək ki, nə qədər pul vermişsən Zada bura, şəbəkəyə nə qədər pul vermişsən şoçıqı qoydurmağa? 3 faza, 3 səştə toka nə qədər pul vermişsən, deyəcək 5000 pulum alıb. Və bu dərəcədə insanı sahibkarın başından basmaq olar. Yəni, mənim dediyim bu qədər, bacım, mən nə deyim valla, mən elə başa düşürəm, bu danışığımızdan, bu söhbətimizdən sonra elə başa şükür Allaha. Ali Başkomandanımız bəlkə də yeri gələr bunlara başqa bir öynək göstərər, bunlar özünə yığışar. Biz nə, biz prezidentimizi nə?